Öterim prezident, Cenab-ı Başkomandan. Azerbaycan Respublikası'nın devlet bayrağı Şerbezen şehrinde dalgalanmaktadır. Yaşasın Azerbaycan! Yaşasın Cenab-ı Başkomandan! Kahraman Azerbaycan'dır! Kəlbəcər rayonuna Azərbaycan bayrağı sancılıb. Bu rayonun coğrafi, strateji və iqtisadi üstünlükləri çoxdur. 1993-cü ildə Ermənistan tərəfindən işğal olunan rayon 2020-ci il 25 noyabrda Azərbaycan Silahlı Qüvvələrinə təhvil verilib. Kəlbəcər qədim Türk dilində çay üstündə qala deməkdir. Azərbaycanın ən yüksək dağ rayonudur. Ən hündür zirvələri Camışdağ dağındakı zirvə 3724 metr və Dəli dağdır. Həmin dağın hündürlüyü isə 3616 metrdir. Kəlbəcər qərbdə Ermənistan Respublikası, şimalda Daşkəsən, Göygöl, Göranboy, şimal şərqdə Tərtər, şərqdə Ağdam, Xocalı, cənubda Laçın rayonları ilə həmsərhəddir. Kəlbəcər rayonu faydalı qazıntılarla, o cümlədən qızıl, xrom yataqları, civə, qum, çınqıl, mişardaşı, mineral sular və müalicəli isti bulaqlarla zəngindir. Rayonda əsasən çimli, dağ çəmən və qonur dağ meşə torpaqları yayılıb. Ərazinin çox hissəsi meşəlikdir. Meşələrin ümumi sahəsi 30 min hektara yaxındır. Rayon ərazisində dağ keçisi, cüyür, qonur ayı, çöl donuzu, daşlıq dələsi, ular, qartal kimi heyvan növləri geniş yayılıb. Kəlbəcər həmçinin kənd təsərrüfatında heyvandarlıq və ikinci üçün yerləşdirilir. Kəlbəcərdə Alban dövrünə aid xeyli tarixi abidələr də var. Bunlardan ən məşhur Qudavəng məbəd kompleksidir. Bu abidə kompleksi 6-7-ci əsrlərdə Alban knyazı tərəfindən tikilib.